Tallinn şəhərindəki Ale Jok Arenada Estonya yığması ilə yoldaşlıq oyunu keçirən Azərbaycan milli komandası 1-2 hesabı ilə məğlub olub. Birinci hissənin başa çatmasına 1 dəqiqə qalmış Rauf Əliyev hesabı açsa da, Sergey Zenyev və Joel Lindperenin müvafiq olaraq 54-cü və 66-cı dəqiqələrdə vurduğu qollar sayəsində Estonya yığması qələbə qazanıb. Estoniya millisini qələbə münasibəti ilə təbrik edirəm. Görünür, qələbə istəkləri daha çox idi. Birinci hissədə biz, ikinci hissədə Estoniya yığması yaxşı oynadı. Rəqib daha sürətli idi. İki səhvimizdən sonra iki gol buraxdıq. Nəzərə almalıyıq ki, rəqibin futbolçularının çoxu başqa çempionatlarda oynayır. Oyundan razı qala bilmərəm. Kimsə belə maçlarda 80% qüvvə ilə oynaya biləcəyini düşünürsə, yanılır. Oyuna daha məsuliyyətlə yanaşsaydıq, uduzmazdıq.